Əli Mirəliyevin mərhum Yaqud Həşimova haqqında sağ ikən Yaqud içkili halda mənə zəng vurmuşdu. O yolunu açmışdı. Açıklaması başlanılıb. Elgizlə izlə ictimai sosial proqramda o mərhum müğənninin bacısı Şəlalə Nəriman və onun valideynlərindən üzr istəyib. Canlı efirdə müğənnə Şəlalənin önünə gəlib, mərhumun bacısı ayağa qalxaraq Əli Mirəliyevi qucaqlayıb. Bundan sonra Şəlalə bildirib ki, Əli Mirəliyev bacısı Yaqudun məzarının başına gedərək onun ruhundan üzr istədiyinə görə valideynləri də bağışlayıb. Onlar müğənninin üzrünə qəbul edib. Mərhum Yaqud Həşimova Azərstar yarışmasının iştirakçısı olub və show biznesdə Yaqud Nərman kimi tanınır. Onu əri Anar Həşimov qətlə yetirib. Onlar 2013-cü ildə ailə həyatı qurub və bir övladları var.